Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Türkiyənin Hakkari bölgəsində 4.4 bal gücündə zəlzələ baş verib. Sfera az xəbər verir ki, Türkiyənin Fövqəladə Hallar Xidmətinin saytında yer alan məlumata görə yerli vaxtla saat 07:36'da episentri yüksekova olan 4.4 bal gücündə zəlzələ qeydə alınıb. Zəlzələnin 5.74 km dərinlikdə baş verdiyi müəyyən edilib.